Beynəlxalq Avrasiya Mətbuat Fondunun təşkilatçılığı ilə misilli alim, jurnalist Əhməd Abdotərabikin Dəmir Yumruq, Qarabağ Müharibəsi 2020-ci il adlı kitabının təqdimatı keçirilib. Rektor Elçin Babayev çıxış edərək 44 günlük vətən müharibəsində qazanılan uğurlar və Bakı Dövlət Universitetində həyata keçirilən akademik layihələr haqqında məlumat verib. Elçin Babayev 44 günlük müharibənin səbəbləri, gedişatı və nəticələrinə həsr olunan Dəmir Yumruq 2020-ci ilin Qarabağ Müharibəsi adlı tədqiqat əsərində əməyi keçənlərin xüsusi xidmətləri olduğunu vurğulayıb. Daha sonra çıxış edən digər qonaqlar bu kitabın təkcə Azərbaycanın deyil, həm də İslam aləminin tarixində mühüm yer tutduğunu qeyd ediblər. 44 günlük vətən müharibəsində Azərbaycan əsgərinin igidlik dastanının salnaməsinə olduğunu diqqətə çatdırıblar. Təqdimat mərasimində ərəb dilli ölkələrin Azərbaycandakı səfirləri, millət vəkilləri, politoloqlar, tanınmış şərqşünaslar və media nümayəndələri iştirak ediblər. Nəzrin Malik, Zahid İbrahimov, BDO Xəbər.